Hüseyin Derya o vaxtlar hapishanaya düşmüştü. Sonradan senete gələndə ona dedilər ki, Elza Seyidcahana söz at, bununla gündəmə gəl. Axşam az xəbər verir ki, bu sözləri əməkdar artist Elza Seyidcahan 5-də 5 verilişində qonaq olarkən deyib. Sənətçi bildirib ki, gündəmə gəlmək üçün bəziləri sənət adamlarına söz atmağa üstünlük verir. Hüseyinlə tədbirlərin birində görüşdüm. Tutub əlimdən öpdü. Hörmət əlaməti olaraq qarşımda baş əydi. Amma səhəri günü gördüm ki, efirdə haqqımda Elza şkaflara konsert versin ifadəsini işlədib. Bir neçə gün sonra yenidən üz-üzə gəldik. Yaxınlaşdı, salam verdi və dedi ki, Elza xanım, məni bağışlayın, sönmüşdüm. Gündəmə gəlmək üçün mənə dedilər ki, Elzanın adını çək. Dedim ki, əgər mənə söz atdıqdan sonra gündəmdə olub doğru yola gələcəksənsə, bunu sənə halal edirəm.